Mobbing ya bullying eşitmişsiniz yəqin ki. Disiplin sözünü bilirsiniz yəqin ki. Nəyə ki reaksiya verməyi dayandırdın, o sənə hakimlik etməkdən əl çəkir. Səni hər türlü yollarla pes etdirməyə, hər şeydə hər şey, biri salam verməsin, biri ağız əysin, biri onu eləsin, biri bunu eləsin, biri bunları desin, onu desin, hər cür yolla düşündüğün zaman her şeyde o kadar oxşar bir şeyler ve her şeyde o kadar ortak xüsusiyyətlər tapa bilirsən ki, sadəcə məsələ odur ki, düşünməmək lazımdır. Zaten hər kəs düşünməmək adına hər şey edir bu həyatda ki, düşünməsin, oturub onu bunu sorgulamasın, yorulsun, həyatında bir anlam olsun, öyle istədiyini ala bilsin. Hər cür fədakarlığı hər şey eləyir ki, zamanında onun üçün fədakarlıq eləyən insanın indi də güya o əvəz eləsin, həyatda qal. Nə olursa olsun həyatda qal. Təməl budur da, yəni nə qədər dəyişirsən dəyiş, kimə çevrilirsən çevril. Əsas odur ki, ölmə. Həyat keyfiyyətini qaldırmaq barədə sonra düşünərsən. İlk olaraq hər kəsi ölüm qorxusudur. Ölüm qorxusunu tetikləyən hər şeydən uzaqda durmaq üçün hər daim yaşamağa, pozitiv olmağa, motivasiyaya yönəlib də sabaha doğru parlaq günəşin çıxdığını ən azından görmək adına.